Azad edilən ərazilərdə 73,8 kilometr məsafədə yeni yol çəkilib. 121,4 kilometr məsafədə yolların əsaslı və cari təmiri həyata keçirilib. Bununla yanaşı 386 hektar ərazi mina və partlamamış sursatlardan təmizlənib. Nəticədə 947 piyada əleyhinə, 1195 tank əleyhinə mina, 186 partlamamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirilib. Dövlət Sərhəd Xidmətinin həyata keçirdiyi tədbirlər nəticəsində Azərbaycan-İran dövlət sərhədinin işğaldan azad olunmuş 132 kilometrlik hissəsi Azərbaycan sərhədçiləri tərəfindən nəzarətə götürülüb və narkotrafikə ciddi zərbə endirilib. Hesabat müşavirədə Azərbaycan-Rusiya dövlət sərhədində demarkasiya işlərinin davam etdiyi də bildirilib. Belə ki, indiyədək 178 ədəd sərhəd nişanı quraşdırılıb. Dövlət Sərhəd Xidmətinin həyata keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində 131,052,393 manat dəyərində qaçaq malın dövlət sərhəddindən qanunsuz keçirilməsinin qarşısı alınıb. 15 ton 480 kilogram narkotik xassəli bitki məhv edilib. Dövlət Sərhəd Xidmətinin 2021-ci ildə xidməti döyüş fəaliyyətinin yekunlarına həsr olunan hesabat müşavirəsində axtarışda olanlarla bağlı da məlumat verilib. Belə ki, axtarılan 2154 nəfər, saxta sənədlərlə 227 nəfər, özgəsinə məxsus sənədlə 4 nəfər, gizli sərhəd nəzarəti məntəqələrindən keçməyə cəhd edərkən 3 nəfər saxlanılıb. Ötən il terrorçuluğa qarşı mübarizə çərçivəsində xaricdə münaqişə zonalarında döyüşmüş 6 nəfər saxlanılıb. Leyla Abbasova, ATV Xəbər.